Koronavirüs pandemiyası hazırda Azərbaycanda yumuşalmalarla müşahidə olunur. Müşahidə edəndə bir neçə məsələni görmək olur. Görürük ki, bu yumuşalmalar sərt karantin tətbiq olunan dönəmlərdə qəbul edilən sosial-iqtisadi qərarların qəbul edilib icrası ilə bağlıdır. Məsələn, sosial istiqamət. Sosial sferada hazırlanan tədbirlər həm 600 min vətəndaşımızın bir dəfəlik yardımlar əldə etməsini, almasını imkan yaratdı və yaşayış minimumuna uyğun olaraq həmin yardımlar vətəndaşlarımıza təqdim olundu. Burada yalnız işləməyənlər deyil, eyni zamanda qeyri-formal iqtisadiyyata çalışanlar da həmin imkanlardan yararlana bildilər. Bilinən həm də odur ki, hətta sosial layihələrin icrası təxirə salınmadı. Halbuki pandemiya iqtisadiyyata zərər vurur, dövlətin gəlirləri azalır. Azərbaycan praktik olaraq az sayılı ölkələrdən oldu ki, pandemiya dövründə sosial proqramların iqtisadına həyata keçirilmədi. Əksinə, sosial istiqamətə ayrılan vəsaitlərin həcmində artımlar müşahidə olundu. Həm sosial proqramların dairəsi genişləndi, xüsusən özünə məşğulluq, o cümlədən sosial işçilərin sayında artımlar müşahidə olundu. Ölkə prezidentinin göstərişi ilə sosial işçilərin sayı 40 mindən 90 minə qədər artırıldı. Bu da təbii ki, vətəndaşlarımızın işlə təmin olunması baxımından olduqca vacib idi. Bayaq dediyimiz pandemiyanın iqtisadiyyatın inkişaf tempinə ciddi zərər vurması. Bu məsələni yumuşatmaq üçün iqtisadi paket proqramı həyata keçirildi. Bu, sahibkarların müflisləşməsinin qarşısını aldı. Sahibkarlar vergi üzəşlərindən yararlana bildilər. Vergi üzəşləri nəsiyyə etibarən sahibkarın xərclərini azaldılması imkan verdi. Eyni zamanda muzulu işçilər, o cümlədən mikro və fərdi sahibkarlar birbaşa dəstək almaq imkanı qazandılar. Belə ki, mikro və fərdi sahibkarlara minimum 250 manat, maksimum 5000 manat yardım həyata keçirildi. Onların dövriyyəsinə uyğun olaraq həmin sahibkarlar dövlətdən əvəzsiz yardım almaq imkanı qazandılar. Eyni zamanda muzur vətəndaşlarımızın əmək haqları tam və ya qismən ödənildi və nəzərə alsaq ki, söhbət bütövlükdə mikro və eyni də fərqli sahibkarlar, özəl sektorda çalışanlar nəzərə almaqla söhbət təxminən 900 minə yaxın vətəndaşımızın bu imkanlardan faydalanması anlamına gəlir. 2020-ci ilin martı 10-una qədər kredit götürən sahibkarlarımız üçün güzəşlər tədbiq olundu. Onların faizlərinin, kredit faizlərinin 10% dövlət tərəfindən subsidiyə olunur. Bu istiqamətə 1 milyard manat vəsaitin ayrılması nəzərdə tutulmuşdur. Eyni zamanda İqtisadiyyat Nazirliyinin xətti ilə 500 milyon manatın kredit paketi güzəşli şərtlərlə sahibkarlara təqdim olundu. Bu zaman girov mexanizmi təkmilləşdi. Sahibkarlar girov təqdim etmədən həmin kreditlərdən yararlanmaq imkanları qazandırır. Hazırda Azərbaycanda vaksinasiya işləri aparılır. Bu imkan verdi ki, yumuşalmalar həyata keçirilsin. Buna qədər olan dövrdə isə sosial-iqtisadi paketlərin tətbiqi ölkənin bu pandemiyadan minimum itkilərlə çıxması nəticələndi. Bu cür ölkələrin sayı azdır. Ölkədə koronavirussuz həyata tam keçid üçün isə hazırda tələb olunan qaydalara əməl edilməlidir ki, qəbul olunan qərarlar, həyata keçirilən bütün tədbirlər nəticəsi bundan sonra da olsun.